Hazırda Bakı şəhəri Ağşəhər bulvarı adlanan ərazidəyik və burada çox gözəl bir mənzərəni müşahidə edirik. Ətrafda gördüyünüz hərbi texnikalar 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun düşmən tərəfindən ələ keçirdiyi hərbi qənimətlərdir. Bu qənimətlər sırasında bir sıra zirehli texnikalar və hərbi avtomobillər dayanıb. Belə ehtimal olunur ki, məhz Bakının bu yerində Zəfər Muzeyi yaradılacaq. Artıq Vətən Müharibəsi Memorial Kompleksinin tikintisinə başlanılıb. Hazırda Xətai rayonu Ağşəhərin yaxınlığına yeni bulvara bitişik ərazidə. Açıq havada muzeyin yaradılması üçün işlər görülür. Bu muzeydə Vətən Müharibəsi zamanı Azərbaycan ordusu tərəfindən hərbi qənimət kimi ələ keçirilən və qismən məhv edilən erməni silahlı qüvvələrinə aid texnikalar nümayiş olunacaq. Qeyd edək ki, Prezident İlham Əliyevin 3 dekabr 2020-ci il tarixli 23-16 nömrəli sərəncamı ilə Bakı şəhərində Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinin yaradılmasına qərar verilib. Azərbaycanın 1-ci vitse prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən Zəfər Muzeyinin məzmununun hazırlanması və bununla bağlı işçi qrupunun yaradılması Mədəniyyət Nazirliyinə həval edilib.